Necronomicon kitabı dəbdərin bir sir kitabıdır. Dünyada bu kitabın gerçək üzünü oxumağa böyük maraq var. Gözlə gördüyümüz fiziki dünya üçün deyil, gerçək bir tilsim kitabıdır. Kitabın qaranlıq gerçəkləri ilə oxuyanları şok edə, dəliliyə və hətta zihinlərinə həbs edilərək ölümə belə götürə bildiyi qeyd edilir. Papalıq tərəfindən yasaqlanmış kitabdır. Təbiətdən üstün olayların anladığı sihirli varlıqlardan bəhs edir.